Palıd qabığının bilmədiyimiz faydaları. Palıdın təzə qabığı və qozası qədim zamanlardan dərman vasitəsi kimi istifadə edilib. Palıd qabığında çoxlu aşılayıcı maddələr olduğuna görə, bəzi xəstəliklərin müalicəsində əvəz olunmaz faydalı təsirə malikdir. Palıd qabığı antiseptik iltihab əleyhinə, mikrob əleyhinə, antioksidant, yarasağaldan təsirə malikdir. Onun müalicəvi təsiri ənənəvi tip tərəfindən təsdiq olunub. Bu müalicəvi bitki bir çox xəstəliklər zamanı məlhəm kimi istifadə edilir. Dəridə yaralar, yanıqlar, don vurma zamanı müalicəvi vasitə kimi uğurla sınaqdan keçib. Bunun üçün bir xörək qaşığı palıd qabığı bir stəkan qaynar suda 30 dəqiqə ərzində dəmlənir və işlətmalar şəklində istifadə olunur. İshal zamanı palıd qabığı dəmləməsi daxilə qəbul edilir və bağırsaqlara yaxşı təsir edir. Babasil, anal çatlar zamanı palıd qabığı dəmləməsi oturaq vannaları üçün istifadə olunur və çox yaxşı müalicəvi effekt verir. Qanaxmanı azaldır, düyünləri kiçildir, iltihabı azaldır. Palıd qabığı dəmləməsi qarqara şəklində, damaq problemləri zamanında çox yaxşı kömək edir. Damaqları möhkəmləndirir, onların həssaslığını azaldır. Həmçinin palıd qabığı dəmləməsi ağızdan gələn pis qoxunu aradan qaldırır. Palıd qabığı dəmləmələri ağızda stomatit zamanı da yaxşı kömək edir. Uşaqlarda xroniki tonzilit zamanı palıd qabığı dəmləməsi badamcıqları yığır. Orada olan məsamələri kiçildir. Lakin onu da nəzərə almaq lazımdır ki, palıd qabığı ilə qarqaralar yalnız badamcıqlarda irin, kəskin iltihab olmadıqda istifadə etmək olar. Onun vasitəsilə ayaq vannaları ayaqlardan gələn pis qoxunu aradan qaldırır. Artıq tərləmə ilə mübarizə aparır. Belə vannaları hər gün axşam yatmazdan əvvəl bir həftə ərzində etmək lazımdır. Palıd qabığı ginekologiyada da istifadə olunur. Uşaqlıq boynu eroziyaları, uşaqlıq yol iltihabları zamanı. Palıd qabığı saçlara da çox müsbət təsir edir, möhkəmləndirir, kəpəkdən azad edir. Saçlarınız tökülürsə, yuduqdan sonra saçlarınızı palıd qabığı dəmləməsi ilə yaxalayın. Bunu uzun müddət ərzində etmək lazımdır. 1 litr qaynar su üçün 5 xörək qaşığı palıd qabığı götürülür. 30 dəqiqə ərzində dəmlənir və saçların yaxalanması üçün istifadə olunur. Bundan başqa mədə qanaxmaları, xoralar, digər qanaxma və menstruasiya zamanı istifadəsi xeyli müsbət təsirə malikdir. Qanaxmalar zamanı 1 xörək qaşığı palıd həlmi 200 qram suya qatılıb gündə 3 dəfə 1 xörək qaşığı daxilə qəbul edilir. Su və 2 xörək qaşığı palıd qabığından qatı həlim hazırlanır. 1 hissə həlim, 4 hissə kərə yağından hazırlanmış məlhəmlə yanıq yaralarından xilas olmaq olur. 2 hissə doğranmış palıd qabıqları və 1 hissə qara çinar tumurcuqları. 7 hissə kərə yağından hazırlanmış məlhəmlə yataq yaralarından xilas olmaq olur. Məlhəmi vam odda qaynatmaq və isti-isti sürtmək lazımdır.